Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Türkiyədən gəlmiş seksual manyak Abşeronda ələ keçdi. 6 nəfərə qarşı dələduzluq edildi. Ata və oğul narkotik vasitələrin alveri ilə məşğul oldular. Gizli fəaliyyət göstərən kişi salona aşkarlandı. Sahibi özünü jurnalist kimi təqdim etdi. Avtomobildən narkotik vasitə çıxdı. Qohumunun pulunu və qızı ziynət əşyasını uğurladı. Pəncərədən daxil olub 2600 manat pul götürüm. Narkotik alverçisi silahla saxlanıldı. 61 yaşlı kişinin evindən çətənək yolları və marihuana tapıldı. Özüm üçün əkirəm, becərim, çəkirəm. Həyat yoldaşını xəstəxananın həyətində qətlə yetirən qatilin cəzası kəsildi. O ömrünün 18 ilini dəmir barmaqlıqlar arasında keçirəcək. Xavər İbrahimova burada qətlə yetirilib öz həyat yoldaşı tərəfindən. Abşeronda 6 nəfərə qarşı dələduzluq edən şəxs tutuldu. Abşeron rayon polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində 4 nəfərin bank hesablarından pul çıxararaq oğurlamaqda şübhəli bilinən Xırdalan şəhər sakini əvvəllər məhkum olunmuş Mehdiyev saxlanılıb. Ətrafında aparılmış tədbirlərlə onun 6 nəfərə qarşı dələduzluq etməsi də müəyyən edilib. Astara rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində ata və oğul saxlanıldı. Onlar narkotik vasitələrin alqı-satqısı ilə məşğul idilər. Daxil olmuş məlumat əsasında rayonun Şahağacı kənd sakini Fədail Aydınlı bir bükümdə narkotik vasitə olan heroini satarkən cinayət başında saxlanılıb. Şəxs axtarış zamanı ona məxsus mobil telefonun üzlüyünün alt hissəsindən isə daha iki bükümdə heroin aşkarlanaraq götürülüb. Davam edən tədbirlərlə Fədail Aydınlının yaşadığı evə keçirilən baxış zamanı onun atası əvvəllər məhkum olunmuş Çingiz Məmmədova məxsus pul kisəsinin içərisindən 17 bükümdə narkotik vasitə heroin, 1 bükümdə tiryək və elektron tərəz aşkarlanıb. Faktla bağlı araşdırma aparılır. Biləsuvar polisi də əməliyyat keçirdi. Şirvan sakininin avtomobilindən 2 kilograma yaxın heroin tapıldı. Narkotiklərin dövriyyəsində şübhəli bilinən Şirvan şəhər sakinləri Hakim Manafov və əvvəllər məhkum olunmuş Elvin Quliyev və Mahir Abbasov saxlanılıb. Belə ki, Biləsuvar rayonunun Xırmandalı kənd ərazisində Mahir Abbasov idarə etdiyi və digərlərinin də içində olduğu VAZ-2106 markalı avtomobilə baxış keçirilib. Bu zaman 2 kilogram narkotik vasitə heroin aşkarlanaraq götürülüb. Həmin şəxslərin narkotik vasitəni İran vətəndaşı Əli adlı şəxsin köməyi ilə qaçaqmal yolu ilə ölkə ərazisinə keçirdikləri müəyyən edilib. Faktla bağlı Biləsuvar rayon polis şöbəsində araşdırma aparılır. Baş narkotiklə mübarizə idarəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı isə narkotik alverçisi saxlanıldı, özü də silahla. Baş narkotiklərlə mübarizə idarəsi əməkdaşlarının paytaxtın Suraxanı rayonunda keçirdikləri tədbir zamanı Bülbülə qəsəbəsində yaşayan Asif Süleymanov tutulub. Onun üzərində şəxsi axtarış aparılan zaman 12 qram narkotik vasitə heroin aşkar edilib. Əməliyyat tədbirlərinin davamı olaraq həmin şəxsin yaşadığı və baxış keçirən polis əməkdaşları oradan əlavə 2 kilogram heroin, müvafiq sənədləri olmayan bir ədəd Winchester tipli ov tüfəngi və həmin silaha aid 11 ədəd patron aşkar edərək götürüblər. Asif Süleymanov ifadəsində narkotik vasitəni şəxsiyyəti istintaqa hələlik məlum olmayan İran vətəndaşından satmaq niyyəti ilə Biləsuvar rayonunda aldığını bildirib. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Asif Süleymanov cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir. İmişli rayon sakini öz qohumunun evindən pul və qızıl oğurladı. Rayonun Aranlı kənd sakini Xudiyev Ələddin Əhədoğlu rayon polis şöbəsinə müraciət edərək evindən qızıl zinət əşyası və pul oğurlanması barədə məlumat verib. Aparılan əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törədən Tağıyev Əlişir Məhərrəmoğlu şübhəli şəxs qismində polis əməkdaşları tərəfindən saxlanılıb. Onun üzərində oğurladığı 2700 manat pul və bir ədəd qızıl üzüyü aşkar olunaraq maddə sübutu kimi götürülmüşdür. Saxlanılan şəxsin ev sahibi ilə qohum olduğu da üzə çıxıb. İlkin dindirilmə zamanı Əlişir Tağıyev törətdiyi əməli itiraf edib. Pəncərədən daxil olub 2600 manat pul götürmüşəm, bir də qızıl üzüyü olub. Faktla bağlı İmişli rayon polis şöbəsində cinayət işi açılıb istintaq davam edir. Nərmanov rayonunda xüsusi karantin qaydalarının tələblərini pozaraq fəaliyyət göstərən kişi salonu aşkarlandı. Salonun rəhbəri isə özünü jurnalist kimi təqdim etdi, müştəriləri ilə birgə saxlanıldı.
Nərmanov rayonunda xüsusi karantin qaydalarına zidd olaraq fəaliyyət göstərən protez saçların qoyulduğu salon aşkar edilib. Nərmanov rayon polis idarəsinin 18-ci polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbir zamanı Aşıq Molla Cümə küçəsində yerləşən paytaxt sakini Məmmədov Ağa Mübariz oğluna məxsus mərkəzin qanunsuz olaraq karantin dövründə işlədiyi məlum olub. Obyektə baxış zamanı oranın sahibi, işçiləri və bir nəfər müştəri polis şöbəsinə gətiriliblər. Protez saç mərkəzinin rəhbəri Ağa Məmmədovun üzərinə baxır. Baxış zamanı ondan jurnalist vəsiqəsi aşkar edilib. O əvvəlcə bu vəsiqədən istifadə edərək məsuliyyətdən yayınmağa çalışsa da sonradan karantin qaydalarını pozduğunu etiraf edib. Qeyd edək ki, xüsusi karantin qaydalarını pozan obyekt sahibi və digər 4 nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə tədbir görülərək inzibati qaydada 200 manat məbləğində cərimə ediliblər. Qubada 61 yaşlı şəxsin evindən çətənə bitkiləri və qurudulmuş marixuana tapıldı. Rayon polis şöbəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat tədbirləri nəticəsində rayon ərazisində narkotik maddələrin qanunsuz dövriyyəsi və kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş 61 yaşlı Telman Zeynalov yaşadığı evin yaxınlığında saxlanılıb. Onun üzərinə baxış zamanı ondan bir bükümdə çəkisi 2 qrama yaxın olan narkotik vasitə qurudulmuş marixuana aşkarlanaraq götürülüb. Fərdi yaşayış evinə keçirilən baxış zamanı isə oradan ümumi çəkisi 0,9 qram olan 2 bükümdə, həyat yanı sayəsindən isə 400 qramdan çox olan qurudulmuş marixuana, həmçinin xüsusi agrotexniki qaydada qulluq edilərək yetişdirilmiş 36 ədəd çətənə bitkiləri aşkar edilərək götürülüb. Həyətində də baxandan sonra əli oldu ki, şifrin altında həyətdə var idi. Faktla bağlı Quba rayon polis şöbəsində cinayət işi açılıb araşdırmalar aparılır. 2019-cu ilin iyun ayının 10-unda Yasamal rayonu Şərifzadə küçəsində yerləşən Topçubaşov adına elmi cərrahiyyə mərkəzində dəhşətli qətl hadisəsi baş verdi. Ər öz həyat yoldaşını elə xəstəxananın həyətində qətlə yetirdi. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə qatil Faiq İbrahimov cəzasını ciddi rejimli müəssisədə çəkməklə 18 il müddətinə azadlıqdan məhrum edildi. Xavər İbrahimova burada qətlə yetirilib, öz həyat yoldaşı tərəfindən qan izləri isə hələ də yerdədir. Şahidlərin sözlərinə görə mərkəzin qeydiyyat şöbəsində işləyən 41 yaşlı Xavər İbrahimovanın yanına səhər saatlarında həyat yoldaşı gəlib. Qadın onunla söhbət etmək üçün həyətə çıxıb. Təxminən 5-10 dəqiqədən sonra isə ağır cinayət törədilib. İstintaqla müəyyən edilib ki, Faiq İbrahimov Xavər İbrahimov ilə iyunun 7-sində telefonla əlaqə saxlayaraq mübahisə edib. Qadını öldürmək qərarına gələn Faiq İbrahimov onun iş yerinə yollanıb. Mərkəzin həyətində söhbət zamanı Faiq İbrahimov Xavərdən ona xəyanət edib etmədiyini soruşub. Elə mübahisə isə də bundan sonra baş verib. Faiq İbrahimov çantasından çıxardığı bıçaqla Xavər İbrahimovaya xəsarətlər yetirdikdən sonra qadın yerə yıxılıb. Faiq İbrahimov Xavər İbrahimovanın yalvarışlarına baxmayaraq boynundan tutub və onun boğaz nahiyəsini kəsib. Türkiyədən gəlmiş seksual maniak Abşeronda saxlanıldı. Az yaşlılara qarşı seksual xarakterli hərəkətlər edən şəxsi polis tutdu. Abşeron rayon polis idarəsi əməkdaşları tərəfindən Türkiyə vətəndaşı Devəçi Kurtuluş Hasan həbs edilib. Məlumata görə o az yaşlı qıza qarşı seksual xarakterli hərəkətlər etməkdə şübhəli bilinir. İstintaq orqanı tərəfindən Devəçi Kurtuluş Hasanın barəsində Cinayət Məcəlləsinin 150.3.3-cü təqsirkar şəxs üçün aşkar surətdə 14 yaşına çatmayan şəxs barəsində seksual xarakterli hərəkətlər etmək maddəsi ilə ittiham elan edilib. İstintaq orqanı Devəçi Kurtuluş Hasanın barəsində həbs qəti imkan tədbirinin seçilməsi üçün Abşeron rayon məhkəməsinə təqdimat göndərib. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişini isə hər gün izləməyi unutmayın. Sağ olun, salamat qalın.